Nərimanov rayon məhkəməsində hakim Turqay Hüseynovun sədrliyi ilə keçirilən prosesdə vətəndaş İlqar Rzayevə hökm oxunub. Dövlət ittihamçısı Elşən Məmmədov məhkəmə çıxışında İlqar Rzayevin təqsirinin sübuta yetirildiyini bildirib və onun barəsində 2 il 9 ay müddətinə azadlıqdan məhrum etmə cəzasının çıxarılmasını məhkəmədən xahiş edib. Vəkil Əsəbəli Mustafayev İlqar Rzayev saxlandığı andan prosesual pozuntular baş verdiyini və istintaqın qərəzli aparıldığını bildirib. O, dövlət ittihamçısının insan hüquqlarına zidd hərəkət edərək İlqar Rzayevə çox ağır cəza istədiyini bildirib və məhkəmədən təqsirləndirilən şəxs barəsində bəraət hökmü çıxarılmasını istəyib. İlqar Rzayev isə həbsinin mülkiyyət hüquqlarının pozulması zamanı ailəsinin apardığı mübarizə və siyasi fəaliyyətləri ilə əlaqəli olduğunu deyib. O, narkotik istifadəçisi olmadığını şərhlənərək həbsə atıldığını bildirib və barəsində hökm çıxarılarkən qeyd edilənlərin nəzərə alınmasını istəyib. Müşavirədən sonra hakim İlqar Rzayevin 2 il müddətinə azadlıqdan məhrum edilməsi ilə bağlı məhkəmə qərarını elan edib. Biz bəraət hökmünü gözləmirdik, çünki Azərbaycan məhkəmələrinin hansı dərəcədə müstəqil olmasından bizim xəbərimiz var. Biz işin də siyasi sifarişli olmasından da ictimaiyyət məlumatlıdır. Lakin hər halda ümid edirdik ki, məhkəmə kompromisə gedərək daha az cəza ilə kifayətlənəcəkdir. Dövlət ittihamçısı çox böyük bir müddət istəmişdir və bu müddət bu qaydada, yəni 2 il 9 ayın tələb olunması azadlıqdan məhrum edilmə müddəti İlqar Rzayev üçün. Bu, həmin sifarişin doğrudan da siyasi xarakterli olması və İlqar Rzayevin həbsinin siyasi, onun ailəsinin, özünün siyasi fəaliyyəti ilə bağlı olması, onların Bakıda gedən indi mülkiyyət davası ilə bağlı olmasının bir göstəricisi idi. Hər halda biz ümid edirdik ki, məhkəmə müşavirə zamanı, müşavirə apararkən hər halda bu amilləri nəzərə alacaq. Cinayət işinin istintaqında yol verilmiş ciddi qanun pozuntularını nəzərə alacaq. Lakin məhkəmə çox təəssüf ki, bunların heç birini nəzərə almadan 2 il müddətinə onu azadlıqdan məhrum elədi. Biz hesab edirik ki, bu həddindən artıq ağır cəzadır İlqar Rzayev üçün və onun cəzasının yüngülləşdirilməsi və cəzadan azad olunması üzrə mübarizəmizi davam elətdirəcəyik. Yaxın günlərdə apellyasiya şikayəti verəcəyik. Gördüyünüz kimi biz yenə də Azərbaycan məhkəmələrində bir siyasi cəza vermə kampaniyasının şahidi olduq. Yəni öz mülkiyyət hüququnda mübarizə aparan insanları sifarişlə cəzalandırırlar və təbii ki, burada İlqar Rzayevin siyasi mənsubiyyəti də necə deyirlər, dırnaq içində ağırlaşdırıcı hal kimi nəzərə alındı və ona hətta təqsirli bilinən şəxslərdən belə ayrı seçkilik edilir, çox ağır cəza verildi. Ümid edək ki, apellyasiya məhkəməsində yüngülləşdirici hallar nəzərə alınacaqdır və mən düşünürəm ki, İlqar Rzayev siyasi məhbusdur və onun hüquqları uğrunda hüquq müdafiəsi də davam etdirilməlidir. Hatırladaq ki, Cinayət Məcəlləsinin 234.1-ci satış məqsədi olmadan qanunsuz olaraq narkotik maddələrə və psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama maddəsi ilə təqsirləndirilən İlqar Rzayev bu il mayın 11-də həbs edilib.